Salam əziz şagirdlər, hörmətli valideynlər. 3-cü sinif İzən əşrəyatının riyaziyyat kitabından izahlarımız davam edir. 2-ci e, izahla davam etmiş oluruq və mövzumuz ədədin yazılış formalarıdır. Mövzuya keçməmişdən öncə, izaha keçməmişdən öncə sizə e, bir məlumatı çatdırım, daha sonra sizdən bir istəyim olacaq. Məlumat ondan ibarətdir ki, artıq 3-cü siniflər üçün də hazırlıq qruplarımız təşkil olunur. Siz də övladlarınızın ən mükəmməl şəkildə hazırlaşmasını istəyirsinizsə, hazırlıq qruplarımıza övladlarınızı qeydiyyatdan keçirə bilərsiniz. Dərslər onlayn şəkildə keçilsə də, üz-üzə dərslər belə də daha yaxşıdır, daha səmərəlidir. Dərslər qrup şəklində keçilir, amma hər bir şagirdlənin fərdi yanaşma var. Necə fərdi yanaşma var? Çünki mövzu izah olunduqdan sonra hər bir şagirdlən fərdi olaraq mövzunun mənimsənilməsi üçün tapşırıqlar yerinə yetirilir. Artıq şagirdin tam ə, mövzunu mənimsənildiyini anlaşılandan sonra nə olacaq? Mövzu ə, dərs bitmiş olacaq. Dərsimiz 1 saat yarımdan 2 saata qədər davam etmiş olur. Daha ətraflı, yəni məlumat üçün aşağıda qeyd olunmuş 051 516 63 93 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Burada yazıram nömrəni: 051 516 63 93. Bir sınaq dərsində iştirak edirsiniz. Ondan sonra sizi əgər ki, məmnun edəcəksə, qanuə edəcəksə, razı salarsa, davam etmiş olarsınız. Razı salmasa Əlbəttə ki, seçimlər çoxdur. Başqa bir müəllimi də seçə bilərsiz və yaxud da seçmədə bilərsiniz. Bu qədər. Bəs istəyim sizdən nə olacaq? İstəyim isə videolarımı bəyənməyiniz, ətrafınızdakılarla paylaşmağınız, daha çox baxış sayı gələrsə bu kitabın tamamını sizin üçün izah edəcəyəm, söz verirəm. Yəni baxış sayı çox olarsa, bəyənmə olarsa, yəni bənilməsə baxış sayı da aşağı olacaq. Bir də kanalıma abunə olmayanlardan da xahişim kanalıma abunə olun. Dəstək olun. Hər birinizə buna görə təşəkkürümü bildirirəm. Həm bəyənməyə, həm baxdığınıza görə, həm kanala abunə olduğunuza görə təşəkkürümü və minnətdarlığımı bildirirəm. Keçirik mövzumuza. Mövzum, mövzumuz ədədin yazılış formalarıdır. Bu günki yazılış formaları biz üç rəqəmli ədədlər haqqında danışmış olarıq ki, sinif kitabda da qeyd olunduğu kimi üç rəqəmli ədədləri oxuyarkən sırayla yüzlüklər, onluqlar və təkliklər mərtəbəsindəki rəqəmin mərtəbə vahidlər oxunur. Xeyr, mərtəbə vahidləri deyil əslində. Mərtəbə qiyməti. Necə indi birazdan bu haqda danışacağam. Üç rəqəmli ədədləri müxtəlif formalarda isə yazmaq olar. Yazılış formaları üçdür sözlə, rəqəmlə bu açıq şəkildə yazılışdır. Aşağıda da qeyd olunmuşdur. Gəlin indi az öncə dediyim, yəni burada mərtəbə vahidləri yazılıb. Mərtəbə vahidi nədir? Mərtəbələr haqqında biz ilkin olaraq təhliklər mərtəbəsi, yəni bir rəqəmli 1-dən başlayır, 9-a qədər ədədlərin yazılışı bir mərtəbə yaradılar ki, bu mərtəbə təhliklər mərtəbəsidir. Təkliklər Daha sonra necə ki 9-u keçdi, 10 başladı. 10-dan 99-a qədər iki rəqəmli ədədlərdir. Artıq iki rəqəmli ədədlər, yəni ikinci rəqəmin yazıldığı mərtəbə onluqlar mərtəbəsi adlanmış olur. Bunu da yazırıq: onluqlar. Daha sonra 99-dan sonra 100 gəlir. 100 artıq 3 rəqəmin köməyi ilə yazılır. O 3-cü, yəni soldan sağa yazılan o birinci rəqəmçi var. O hansı mərtəbədə durur? 100lüklər mərtəbəsində durmuş olur. 100-dən başlayır, 999-a qədər davam edir. Bundan sonraki əlbəttə ki, ədədlərin də yazılışında növbəti mərtəbələr yaranmış olur. Bunlar haqqında da növbəti gələcək də danışmış olar. Bu oldu nə? 100lüklər. Bildirim ki, hər bir mərtəbənin dəyişilməz vahidi var və hər bir mərtəbə hardan başlanırsa, harda yaranırsa onun adı ilə bağlı olub və mərtəbə vahidi onu göstərir. Məsələn, 1-dən 1-dən 9-a qədər digitli təhliklər mərtəbəsi yaranmış olub. Bunun başlanğıc ədədi nəcisdi? 1 idi. Adına baxırıq, tək. Tək nə deməkdir? Təhliklər, yəni bir dənə deməkdir. Mərtəbə vahidi də 1 olmuş olacaq. Bu oldu nə? Mərtəbə vahididir. Onluqların mərtəbə vahididir, on 100lüklərin mərtəbə vahidi 100 Biz ədədi oxuyarkən mərtəbə və aidən adını çəkmirik ki. Bəs mərtəbə, az öncə dedim ki, mərtəbə qiyməti. Mərtəbə qiyməti nədir? Məsələn, mən hər hansı bir ədəd yazım 586. 586 ədədini yazıramsa, mərtəbə qiyməti həmin mərtəbədə duran rəqəmin mərtəbə vahidi ilə olan hasilidir. Məsələn, 6 rəqəmi təhlik mərtəbəsindədir. Mərtəbə vahidi 1. -dir. 6-nın mərtəbə qiymətini tapmaq üçün yenirik. 6-nın mərtəbə vahidi 1-ə vururuq, qiyməti olur 6. Mərtəbə qiyməti. 8 hansı mərtəbədə durur? Onluq mərtəbəsində, ikinci mərtəbə. Sağdan sola ikinci mərtəbə. Bu oldu nə? Təhliklər, bu onluqlar, bu da yüzlüklər. Onluq mərtəbəsində durur. Mərtəbə qiyməti. Mərtəbə vahidi 10-dur. Mərtəbə vahidi dəyişmir. İstəyir burada 8 olsun, istəyir 0 olsun, istəyir 9 olsun, istəyir 5 olsun. Nəçə olur olsun Mərtəbə vahidi 10-dur, dəyişmir. Sadəcə onun mərtəbə qiymətini tapmaq üçün 8-in qiyməti 8-i vururuq 10-a. Qiyməti olur nəcə? 80. 5-in qiyməti neçədir? Mərtəbə qiyməti. 5 yüzlük mərtəbəsindədir. 5-i vururuq 100-ə. Mərtəbə qiyməti olur 500. Bax, fikir verirsinizmi? Biz ədədi oxuyarkən, yəni 3 rəqəmli ədədi oxuyarkən mərtəbə qiymətlərini alın seçirik. 586 Hər bir mərtəbədə duran rəqəmin qiymətini deyirik. Burada isə mərtəbə vahidi yazılıb. Yəni mərtəbə vahidi yazılsa deyilsə idi, mərtəbə vahidi dəyişilmir. Ədəd nəçə olurdu? Deyir, 1, 10, 100 deyərdi. 1, 10 və 100, 111. 111, 11, 100 sadəcə 111 ədədinin yazılışında nə olacaq? Bu yüzünü doğrultmuş olacaq. Amma biz təkcə 111 demirik, yoxmu? Mərtəbə vahidi başqadır. Mərtəbə vahidi dəyişilməzdi mərtəbə vahidi, təklik mərtəbə vahidi 1, onluğun 10 ikinci, 10, 100-üncü 100dur. Mən əgər bir 3 rəqəmli ədəd deyirəmsə, mərtəbə vahidinin adını çəksəm 111 olacaq. Məsələn, bizə desələr ki, ə, ədəd yazıblar 895. 895-in mərtəbə vahidlərinin cəmi nəcadır? 8-in mərtəbə, mərtəbə vahidi 100, 9-un mərtəbə vahidi 10, 5-in də mərtəbə vahidi 1dir. Bunların mərtəbə vahidlərinin cəmi olacaq nəcə 111 olmuş olar. İstəyirsən bura 895 yaz. İstəyirsən bura 102 yaz gələn. Fərq etməz. Bunların mərtəbə vahidi neçə olmuş olacaq? Mərtəbə vahidlərinin cəmi 111 olmuş olur. Bu axıda məlumat verdik. Dedik ki, yazılış qaydaları üç cürdür. Sözlərlə yazılış, daha sonra rəqəmlə yazılış və açıq şəkildə yazılışdır. Sizin üçün nümunə bir ədəd sözlə yazılmış 536 yazılır. Yəni, sözlə yazıldıqda ayrı-ayrı yazılır. 5 136. Yəni bir-birinə birləşdirmə yoxdur. Rəqəm ilə yazılanda 536 və açıq şəkildə yazılanda açıq şəkildə yazılış mərtəbə qiymətlərinin cəmi şəklində yazılışdır. Məsələn biz yazırıq 398. Bunu açıq şəkildə yazanda necə yazırıq? Mərtəbə qiyməti. 3-ün mərtəbə qiyməti nə cədir? 100-lük mərtəbəsindədir. 3-ü 100-ə vuruq, qiyməti oldu 300. Elə bir ki 300 deyirik. üstəcə 90, üstəcə 8. Əgər həmin mərtəbədə 0 olarsa, onu yazmırıq. Yazmağa ehtiyac yoxdur. Məsələn deyək ki, olsun 700 3 703-ün mərtəbə qiymətini cəmi şəkildə yazacağıq. Oza 700 + 3 yazsaq. Əlbəttə, 0 yazsaq burada böyük bir qəbahaət farmı xeyri yoxdur. Yaza da bilərsiz, amma ehtiyac yoxdur. Mərtəbə qiyməti açıq şəkildə yazılış zamanı 703 yazsanız bəs etmiş olacaq. Sözlə yazılış zamanında nə yazırıq? Məsələn 7 yazırıq, e, 100 3. Daha 03 sad yazmırıq. Bu qədər. Keçəc tapşırıqlara görə tapşırıqlarda bizdən nə istənilir, nə soruşulur? Çalışma nömrə 1-də yazır ki, sətirlərə əsasən çalışmaları həll edin. Görək bizdən nə istənilir sətirlərdə. Birincisində yazır ki, sözlərlə verilən ədədləri yazın. Sözlərlə verilən ədədləri rəqəmlə yazmağı yəqin ki, istəyir. Yazıb 371. Biz də yazırıq ki, 371. 683 683 538 538. Bu cür davam etmiş olarıq, yəni vaxt itirməyəcəyik. Daha sonra 475 516 yazır. Bunun nə deyir? Rəqəmləri verilən rəqəmlə verilən ədədləri sözlə yazın deyir. Sözlə yazırıq, yazırıq 4 100 70 5 Sonra 516'ını yazır ki 5 100 10 6 901 yazırıq 9 100 1 Ve birini de yazıq yetəri. 466 yazı 4 e, Az yazım 4 100 60 6 Bu qədər keçirici çalışma üçün digərlərində yazarsınız artıq e, nümunəni bildiz. Çalışma kitabçığı ki, başlığa uyğun gələn rəqəmi yazın. Yazıb 253. 53 yazılıb, yüzlüyü yazılmayıb. Deməli bura nə yazarıq? 2 yazmaq ki 253 olsun. 142 142 nədir? 42 yazılıbsa, deməli 142 yazması 1 yazarıq. 1 yazan 142 demirik də. Bunu deyəndə necə deyirik? 142. Əlbəttə 142 də yazanlar olur. Daha sonra 215. 2 var, onluq yoxdur. Bax, yüzlüklə təhli yazıb, onluq neçə? 15 deyirsə, bir dənə onluqdan söz getmiş o, 215 yazarıq. 136 deyirsə, nə edirik? Qabağına 1 yazırıq ki, 136 olmuş olsun. Digərlərində bu qaydayla yazmış olarsınız. Çalışma üçdə yazılır ki, boşluqlara uyğun gələn rəqəmləri yazın. Boşluqlara uyğun gələn rəqəmləri yazmış olur. Bu məsələdə boşluqlar var. 573 500-lükdür, 7 onluqdur, üstə təhlik. 630 6 yüzlükdür, 3 onluqdur, 0-dır təhlik. 630. 246 2 yüzlükdür, 4 onluqdur, 6 da təhrikdir. 246. 816. 800lük, 1 onluq, 6 təklik. 816 olmuş oldu. Davam edirik. Gəldik testlərə. Bildirirəm ki, İzən Əşiyatı çox gözəl bir kitabdır və artıq İzən Əşiyatının bütün siniflər üçün nəşrləri var. Kitabları dərrc olunub, istərsə riyaziyyat, istərsə də digər fənlər var ki, Bizə nəşriatını alıb istifadə edən şagird həm qaydalar kitabı var, özündə də qaydalar əks olunmuşdur kitabların ə, hər birində. Yəni siz bunu öyrənmiş olsanız, demək olar ki, ə, sizə lazım olan bilikləri əldə etmiş olursunuz. Kisə testlərə. Testlər ə, uşaqlar üçün daha maraqlı olur, test işləməyə də öyrəşmiş olurlar. Ona görə də ə, hər biriniz üçün məsləhət görərdim ki, yəni bu kitabı əldə edərsiz. Bir də ha dəyirəm. Onlayn hazırk qruplarımız mövcuddur. Onlayn hazırk qruplarımızda da ən mükəmməl şəkildə dərslər keçilir. Ən azından bir sınaq dərsində iştirak etdikdən sonra qərarınızı verə bilərsiniz. Birdə yazır. 218 ədədinin yüzlüklər yüzlüklərinə 5 yüzlük onluqlarına isə 4 onluq əlavə olunsa alınan ədəd nəcisdir? Həll eləyərkən ilk öncə ədəd nəcisdir? 218 yazırıq 218. Bunun yüzlüklərinə 5 yüzlük əlavə etsək, yəni yüzlüklərin üzərinə 5 gəlsək, nə olacaq? Aşağıda yazırıq. 7 dənə yüzlük olacaq. Yüzlüklərin sayı 5 vahid artdı oldu 700-lük. Onluqlarına isə 4 dənə. Üstünə də 4 dənə də onluq gəlmiş olar. Burda nə qədər olmuş oldu? Bu da oldu 5 oldu. Bir dənə yüz, bir dənə onluqdu, 4 dənə də oldu neçə? 5. Deməli 750 təhlillərinə heç nə əlavə etmirik, 8 olduğu kimi yazdıq, oldu nəcə 758. Yəni bunu müxtəlif şəkildə göstərə bilərik. Əlavə etdik, neçə vahid əlavə etdik? 5 vahid, oldu 7. Təhlillərinə, e, onluqlarına 4 vahid əlavə etdik, üstə gəl 4 yazdıq, oldu nəcə? 5 olmuş oldu və təhlilləri olduğu kimi qaldı, 758 yaza bilərik. Və yaxud da biz biliriz ki 500-lük 4 də 10-luq nəça eləyir? 54070 olur. Bax diqqətli ola. 540 da üstünə gəlmiş olsa 2180 yenidə, əksinə isə 758 doğru cavabdır. B variantında var. 2-yə baxırıq. Yazır ki 309 ədədinin rəqəmlərinin cəmi 20-dir. Əgər bu ədədi rəqəmlərlə yazsaq Bu işarənin, yəni ulduzun yerinə hansı rəqəm olar? Biz bunu 309 ədədini yazmaq istəyiriksə, burada olan ədəd bunu, e, nə nəsək, hansı ədəd olacaq, hansı rəqəm olacaq deyir bizə. Bilmirik burada neçədir. Yəni belə deyək də onluqların e, ulduz onluqlarda yerləşir. 3 ilə, yəni 3 dənə yüzlük, bu da 9 dənə nədir? Təklikdir. 3 ilə 9-un cəmi 3 + 9 eləyəcək nəçə? 12. Əla. Rəqəmlərinin cəmi nəçə olmalıdı? 20. 20-dən də çıxaram 12-ni. Yerdə nəçə qaldı? 8. Deməli, burada 8 olar. Doğru cavab da A variant. Ədəd nə s oldu? Oldu 389. 389 oldu, amma bizə nə ədədi istəmir? O ulduzun yerinə yazılacaq 8 rəqəmi olmuş olur. Bir daha deyirəm. 309 yazıb neçə 9-dur? Boş 9dumu yoxsa hardan bildik 8 olduğunu? Çünki rəqəmlərinin cəmi 20-dir. Burda 3 ilə 9-un cəmi 12 olduğuna görə 20-dən də 12-ni çıxdıq. Yerdə sən demək ki, həmin ə, ulduzun yerində 8 rəqəmi olmalıdır. Şütdə i̇şte yazır. 765 ədədi burada göstərilib, simvolları ilə iş işarə şifrələnmişdir. Buna əsasən bu simvollar, yəni bu şəkildə ə, şifrələnmiş ədədin 5 onluq kiçik ə, ədəddən 5 onluq kiçik olan ədəd hansıdır? Bu hansı ədəddir? 5 ə, 765. 765. Deməli, simvollar kvadratdır, üçbucaqdır, dairədir. Biz sadəcə yerinə qoymuş olsaq, 6 gələcək bura. Daha sonra dairənin yerində 5-dir və kvadratın yerində də 7 olmuş oldu. Oldu 657. İndi buna deyir, bizə deyir ki, 5 onluq kiçik. Burada 5 onluq var. Bunun da 5 onluq kiçik isə 5-i çıxsaq nə qalacaq? 0 qalmış olacaq. Yəni ki, olacaq nə isə 607 olmuş olacaq. Elə bir ki 657-dən 5 dənə onluq azaldıq. 5-in yerində 0 yazıldı. Digər rəqəmlər yerində qaldı. Oldu 607. Doğru cavab D variantında göstərilmişdir. 4-ə baxırıq. Yazılıq ki, 875 ədədinin rəqəmlərinin cəmi ilə 309 ədədinin rəqəmlərinin cəminin fərqi neçədir? 875. Burda yazırıq 875. Rəqəmlərinin cəminə baxırıq. 8 + 7 + 5 = 20. Bunu bildik. 309 ədədinə baxırıq. Burada yazırıq ki 309. Bunun da rəqəmlərinin cəmi 3 + 0 + 9 bu da bərabərdir 12. Bizdən soruşur ki bunların fərqi nəyə bərabərdir? Yuxarıdakı 875 ədədinin rəqəmlərinin cəmi ilə 309 rəqəminin ədədinin rəqəmlərinin cəmi nəyə bərabərdir? Yəni cəmlərin fərqi nəyə bərabərdir? Yəni 20-dən çıxarıq 12-ni bərabərdir 870 olur. Doğru cavab C variant. Davam edirik. İç 5də yazır ki, əlbəttə ki, mərtəbə modelləri ilə verilmişdir. Yəni bu modelləri yüzlük mərtəbə, onluq və təklik mərtəbə modelləri var ki, buna görə tapmış olacağıq. Nə yazır? Yaşı modellə göstərilmiş ədədin yazılış forması aşağıdakılardan hansıdır? Yüzlük modellərin sayına baxırıq ki, 1, 2, 3 dənədir. Deməli 3 yüzlük var. Onluqlara baxırıq ki 4 dənə onluq var. Təhliklərə baxırıq, 8 9-da də təhlik var. Oldu neçə? 349 olmuş oldu. 349 hansı variantda var? D variantında görürük. 349 verilmişdir. 6 yazır ki, aşağıdakı uyğunluqlardan hansı doğrudur? A-ya baxırıq. 141 141 Burda isə 114 yazılıb. Deməli bu doğru deyil. Üstündən vurum, yıx qıraxta vuraq ki, sonra da görünsün. Daha sonra 600 60005. Xeyr, biz belə bir ə, ədəd 605-dir, düzdürmü? 60005 deyilən şey biz ədədi oxumuruq. Ona görə də bu da doğru yazılmayıb. Yəni yazılışı sözlə yazılışı ədədi tamamlamır. 508. 508 əlbəttə burada da 508 yazılıb. Deməli bu nə oldu? Doğru olmuş oldu. Bir də baxırıq ki, 4 156, xeyr, burada 455-dir. Bu da səhv olmuş oldu. Keçəri 7 nömrəli tapşırığa. 7-də yazır. Ədəd, oxunuşu, doğru, yanlış. Yəni ki, ədəd burada verilib, burada onun oxunuşudur. Burada doğru olarsa, yəni belə deyək də, doğru işarəsi qoyuruq. Yanlışsa yanlış, həyatda d yazarıq y yazarıq, fərq etməz. Hə yuxarıdakı cədvəli doğru yanlış olaraq alandırsaq, hansı bənd də doğru olar. Hə, indi sözün düzü mən də ilk dəfə sizdən oxuyuram buranı. O səbəbdən, ə, yəni qaydaları bəcədə tam tanış deyiləm də nə, nə deyilir? Neynədir? Burada d-yi, ya, d-yi ya yazırıq. Hansı variantda doğru gəlirsə, o variantı neyinə seçmiş olaraq. Yəni 573, 573. 573dür. Burada 573dür. Deməli bu nə oldu? Doğru olmuş oldu. 806, 806. Bu da doğrudur. 490-dır. Burada 498-dir. Bu yanlış olmuş oldu. D, D-yi. D-yi harda var? Əlbəttə ki A variantında verilmişdir. Deməli bu oldu doğru. 8-ə baxırıq. Yazılıb ki, 532 ədədinin oxunuşunun 523 olması üçün hansı iki rəqəm yerini dəyişməlidir? 23 olması üçün deməli onluqların sayı 2 olmalıdır, təkliklərin sayı 3 olmalıdır. Deməli 2 ilə 3-ün yeri dəyişilməlidir. 2 və 3 doğru cavab C variantı fərqi yoxdur. 3 və 2. 3 ilə 2, 2 ilə 3 eyni şeydir. Yerindəyiş. Əgər 3 2 ilə yerini dəyişsə, deməli 2 ilə 3-ün yerini dəyişmiş olar. 9-a baxırıq. <laughs> Yazılışı 602 ədədi ilə əlaqəli fikirlərdən neçəsi doğrudur? Görək e, doğru olanların qarşısına belə deyək də doğru işarəsi qoymuşlar. Sözlərlə ifadəsi 600 02-dir. Xeyr, bu yanlışdır. 60002 deyilən bir ədəd yoxdur. Bunun oldu nə? Yanlış olmuş oldu. Y hərfi yazdım. Daha sonra 6 yüzlükdən ibarətdir. Bəli, 6 e, yüzlükdən ibarətdir, bu doğrudur. Təhliklər mərtəbəsinin qiyməti 2-dir. Bəli, təhliklər mərtəbəsinin qiyməti 2-dir. 2 mərtəbə qiymətini tapmaq üçün mərtəbə vahidinə vururuq. Təhlik mərtəbəsinin vahidi 1-dir. 2-ni 1-ə vursaq 2. Yüzlüklərin 2 vahid, yüzlüklərin, yüzlüklərin 2 vahid artırıb, təhliklərin 1 vahid azalsa 803 ədədi yaranar. Yüzüklərin 2 vahid artırsaq 800 olacaq, düzdür. Amma ə, təhliklərini 1 vahid azalsaq 3 olmaz axı 2-dir. 1 vahid azalsaq 1 olar. Yəni 801 olmuş olacaqdı. Bu da oldu nə? Yanlış olmuş oldu. İkisi yanlış, ikisi doğrudur. Bizə doğruların sayı lazımdır. B variantı olmuş olacaq. Davam edirik. 10 nömrəli tapşırıq, yəni testlə daha doğrusu. Yazır ki 635, 605, 630, 832. Aşağıdakı aşağıdakılardan hansı yuxarıda verilmiş ədədlərdən birinin oxunuşu deyil? Deməli, 605. Varmı 605? Bəli var. Deməli bu oxunuşudur. 630. 630 varmı? Bu da var. Yəni bizə olmayan lazımdır. Hansı yoxdur? 633. 633 yoxdur. Deməli doğru cavab C variantı olacaq. 633 yoxdur. 832. 832 də var. Tomirich növbəti tapşırıq 11-dir. Yazır ki, 480, 409, 499, 521. Yəni qabağında da sözlə yaz. 990. Bunların eynidirik. Bir yuxarıdakı ədədləri sözlərlə yazılışları ilə qarşılaşdırırsak, hansı simvolla uyğun olan ədəd, ədədin qarşılığı olmaz? Hansının qarşılığı olmaz? Görək ki, hansının yoxdur. 1-ci dairədən başlayırıq. 484 180 var. Bunu qarşılaşdırdıq, bu var. Daha sonra 909 990 var, 909 da var. Bu da elə qarşısında var. 909. 999, 999 yoxdur. Yəni 100% bu yoxdur. Bunu işarələyək. Bir də 521, 521 də burada var. Deməli hansı yoxdur? 3 ilə yaşıl üçbucaq yoxdur, C variantı verilmişdir. 12-yə baxırıq. Yazılışı ki, cədvəldəki ədədlərdən sözdə yazılış 805 və 592 olanlar rənglə rənglə rənglənsə hansı bənd doğru olar? Rənglənməsini istəyir bizdən. Baxır ki, 805. Biz bunu rəngləsək, gəlin bir də Zəncəc buna bənzər rəng olmuş olsun. Tamam. Biz ney eləyirik? 805-dir. 805-i ney eləyirik? Rəngləyəmiş olarıq. Rənglədik. Əla. Bir də deyir ki, 592. 592-ni də burada rəngləmiş olduq. Bunu da rənglədik. Bizim rənglədiyimizlə aşağıdakı variant hansı üst üstə düşmüş olur? Müəllim A variantı üst üstə düşür. Deməli, doğru cavab Nə oldu? A variantı olmuş oldu. Mən üstünü qara aladım. Yəni bu doğru cavab oldu. Məncə bu sonuncudur. Növbəti dərsimiz ədədlərin müqayisəsi və sıralama olacaq. Videolarımı bəyənməyiniz və kanala abunə olmağınız üçün sizin hər birinizdən xahiş edirəm və buna görə də hər birinizə təşəkkürümü bildirirəm. Onlayn qruplarımıza da qoşulmaq istəsəniz, aşağıda qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun. Növbəti videoda görüşmək ümidi ilə.